bizim en çetin problemimiz gaz işidir. Söz verdiler, onu da çekmediler. Yaşıllık da kurtarıp gelir. Şehirde ağaç ekerik. Yollarımızın da her yerini sel aparıp berbat aldayız. Bize devletimiz İnanılı deputat seçti ki bizim temirimizi desin ki bunların ihtiyacı bu. Vay yerini yerimizi elimizden alır. Bizim burada baş kendirasını müvekket istifade edilirik. Burada vay yerini zat. Ağırı çıktık vururlar. Sen gel içindeyiz. Altı neferin de altı nefer ailenin de malı min yatıştı. Yani burada kent tesadüfatını inkişaf ettirmek önemli. Yani cemaat malgarıyla meşgul olur. Onu etti mi diye tutuldu. Torpak yok. Torpağın olmamağı. Başkentlere yani olan bizim yeri alıplar malımız oraya da gene girmemeliydi. Olan torpağın da demeli bu ateş altında olmağı mecburdu. O müvekket istifade için o torpaqdan biz istifadə edəyik. Çox maraqlıdır ki, bundan da istifadə edə bilmirik. Kənddə neçə ev var? Manesilik görə bilmirik. Kənddə ev çox 110 ev var. Yaşayış var. Onun yaşayış var. Özü hamısı yanacağın, yanacaq, işsizliyin, yaşayış səviyyəsinin aşağı olmasından başlıyor. Həkim bizdə var idi. Bir xəstəyimiz olanda bir tərəfə çatdıra bilmirik. Qalır qəlatsız. Var, məntəqəmiz var, bir həkim deyil, o da çatdıra bilmir. Ərazi böyükdür. Ərazi böyükdür, bir həkim. 5 ildən bir deputat seçkisi keçirilir, ona münasibət olunur. Ona da bizə elə köhlü Məmmədov Nazimi seçsək yaxşı. Bizim cəmaat, rayon, məslahat eləsə elə onu seçək. Bizə köbü eləsə. Bizim sözümüzü deyir, yerimizdir. Yəni bizə lal deputat lazımdır. Həqiqətən lazımdır, qardaş. İş görən insan lazımdır. Danışığı yox, fəallığı yox. Beş ildə bir dəfə görürüm. O türkçülər qaragöz deyir, o qaragöz kimdən olur lazımdır ki? Uyuq lazımdır. Valla bir az söylədik. Gələk bu dəqiqə cavan, gənc, öz işini bilən, xalqın dərdinlə şərik olan, o problemləri qaldırmağı bacaran şəxsiyyətlər lazımdır. Həqiqətən. Devlətimizin prezidenti elə bu məsələ ilə əlaqədə.